Əməkdar artist Gülbahar Şükürlüdən xəbər var. ARB kanalı əməkdar artistin ailəsindən süjet hazırlayıb. Sənətçinin nəvəsi onun haqqında danışıb. Əslində onun adı Gülbahardır, amma mən ona qısaca Qarmon nənə deyirəm. Nənəm gələndə mənə hədiyyə alıb. Amma çoxdan alıb deyə yadımda deyil. Mən onun Qarmonuna toxunmuram. Heç vecimə deyil. Nənəm çox danışır. O qədər danışır ki, adam artıq yerə yıxılacaq. Qarmon nənəm biraz xəsisdir. Amma o biri nənəm nə istəsəm alır. Əməkdar artist Firuzə İbadovaya ağır itki üz verib. Ölkə TV xəbər verir ki, müğənni axşam az açıqlamasında bildirib ki, anası Hökümə xanım gecə saatlarında dünyasını dəyişib. Qeyd edək ki, mərhumun 96 yaşı var idi. O, uzun müddətli xəstəlikdən əziyyət çəkirdi. Allah rəhmət eləsin.